يا سائلي عن مذهبي وعقيدتي، رزق الهدى من للهداية يسأل. اسمع كلام محقق في قوله، لا ينثني عنه ولا يتبدل. حب الصحابة كلهم لي مذهب، ومودة القربى بها أتوسل. ولكلهم قدر على وفضائل، لكنما الصديق منهم أفضل. عليكم ورحمة الله تعالى وبركاته. Çok değerli aziz bacı ve kardeşlerimiz, yeniden bu güzel yay günlerini dönek yeniden Medine'ye, Yesrib geçmiş adı ve bugünkü kahramanımız Allah'ın Nebisi sallallahu aleyhi ve selleme iman etmiş ve onun yolunda şehit olmuş sahabiyyun celil Amr İbni el-Cemuh ile tanışalım. Amr ibn el-Cemuh zaim min zu'ma Yathrib fil cahiliye. Cahiliye zamanı Amr ibn el-Cemuh Yathrib, yani indiki Medine'nin, o zaman onun ismi Yathrib idi. Ağalarından, çok değerli, hürmetli insanlarından biriydi. Ve seyyidu Beni Seleme, Beni Seleme kabilesinin ağalarından biriydi. Çok cömertiydi, çok sahabetliydi, çok hürmeti ve izzetiyle tanınmış bir kesiydi. Ve Yathrib ehlinin cahiliyede adetlerinden onların özüne mahsus ilahı olmalıydı evin içinde. Onlar özlerine büt götürerler evin içinde. Seher tezden o büte gelip teberruk edip ağır sıkıntılarında ona sığınır, yardım billah, ondan köme isteyer ve ona teberruk eder ve kurbanı da ona keserdiler. Yani adi insanlar misal şu bütü bir büt olardı hamada, ama saadet ağalarınsa özlerine mahsus evinin içinde öz büt olardı. Bu minvalla Amr öz bütüne menat ismini vermişti. Azizlerim, Kur'an-ı Kerim'de geçen menat bu değil. Kur'an-ı Kerim'de geçen menat Mekke müşriklerin, Kureyş'in götürdüğü menattaki o nehenk kayadan ovulmuştu, düzeltilmişti ve o çok nehenk bütüydü menat. Ama buradaki menat Yathrib ehli, Medine ehli ve Amr öz bütüne de menat ismini vermişti. Ve öz bütünü çok nefis bir odundan düzelttirmişti. Yani tahtadan idi o bütü. Öz bütüne karşı ifrat derecesinde son derece kaygılı olardı. Ve bütü için hatta israfa varardı. En bahalı duhun etirlerle yağlarla her gün onu ətirləyər və ən nəfis, ən bahalı ipəklərlə onu bəzəyərdi. Amr ibn el-Cemuhun artıq yaşı 60-ı ötmüşdü. Bir ayağı da çolaq idi. Yəni əyri idi və bir ayağı şikəst idi. Əməli başda yəni əyrilik var idi. Ve öyle bir vaxt çatmıştı ki artık iman Medine ehlinin evlerine bir bir dahil olmuştu. Ve bu imanı oraya getiren Allah Nebisi sallallahu aleyhi ve sellemin ilk İslam'daki seferi mübarek sahabi Mus'ab İbni Umeyr'in davetiyle olmuştu. Ve Mus'ab İbni Umeyr'in eliyle Medine ehli hamısı demek olarak ki İslam'a gelmişti. Çok az insan kalmıştı. Ve en gerbesi oldu ki bizim bugünkü kahramanımız Amr ibn Cemuh'un ailesi İslam'da da özünü seçmeden haber yoktur. Onun evlatları Muavvaz ve Muaz ve Hallat, üç oğlu İslam'dadır. Atasının ise hiçbirinden haber yoktur. Hatta hayat yoldaşı Hind adında kadın, o da İslam'dadır.
Hind öz həyat yoldaşına çox hörmət edərdi, onu çox sevərdi. Və onun İslam'a daxil olmaması onu çox üzərdi. Və qorxurdu ki, həyat yoldaşı bu şəkildə bütpərəstlik üzərində, şirk üzərində ölərsə, cəhənnəmə getməsindən çox qorxurdu. Və artıq iman Yəthrib əhlinin bütün ağalarına, onların bütün Saadət Əl-Yəthrib, Yəthrib əhlinin bütün ağalarının qəlbindən daxil olmuşdu. Bir dənə qalmışdı bunun əri, niyə iman etmir, niyə İslam'a gidmir və çox az insan qalmışdı ki, əşraf, yəni ağalardan ki, artıq iman etməmişdi, çox az adam qalmışdı. Deməli, həyat yoldaşı Hind, bu salih qadın, ərinin müşrik kimi ölməsindən çox qorxar. Qorxardı ki, imansız ölər və cəhənnəmə masir olar. Atası da, subhanallah, hamur əksinə, övladlarının, dədələrinin, babalarının dinindən çıxmasından və o kişiyə, yəni Musaba, qulaq verib dinləyib Muhammedin dininə girməsindən qorxardı. Subhanallah. Və bu etibarla həyat yoldaşına ey Hind, həzər elə övladlarımı o kişinin dəvətindən, o carçının, o çağırışçının dəvətindən qoru. Biz də görək onunla, görək ona nə əncəm çəkirik. Yəni Musab haqqında bir qərar verək. Çünki özü də Yəthribin Mədinənin ağalarından idi. Həyat yoldaşı zəki qadın idi. Ortaya şübhənin açılmamasına ötürü səm'an və ta'a baş üstə dedi. Vələkin həllək ən təsmə'a min ibnikə Muaz olsun. Sonra dedi ki, bəlkən oğlun Muazı bir dinləyəsən. O, həmin o sənin sevmədiyin o kişinin yanında olmuş və ondan nələrsə dinləmiş. Bir sənə danışsın. Amr bunu eşidəndə qəzəbləndi, dedi ki, vay həki, hər sabah Muaz, vay olsun sizə, olma Muaz dindən çıxıb, yəni başqa bir dinə girib və mənim bundan xəbərim yoxdur. Qadın ərinə qarşı şəfqət etdi və Salihə qadın dedi ki, yox, narahat olma. Sadəcə olaraq həmin Musabın məclisində olub. Və ondan eşitdiklərinin bəzilərini əzbəliyib. Bəkəm dinləyəsən. Çağır oğlum bura, dedi. Oğul gəldi, atasının önündə durdu. Və atası o kişidən eşitdiklərindən bəzilərini mənə dinlət. Görüm, nə deyir. Və oğlu, Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil aləmin. Arrahmanirrahim. Maliki yevmiddin el-Fatiha suresini okudu. Rahman ve Rahim, merhametli ve rahimli Allah'ın ismiyle. Hemd, bütün övgü, bütün tarif, sena, alemlerin Rabbi, sahibi olan Allah'a mahsustur. Rahmandır o. Rahimdir, merhametlidir, rahimlidir. Hesap günü, intikam günü, qısas günü, məzlumların haqqının verildiyi günü, din gününün sahibidir. Yalnız təkcə sənə ibadət edər və yalnız sənlə kömək istəyərik. Bizi düz yola yönəld. Nemət verdiyin kəslərin yoluna, zəlalətə və qəzəbinə gələnlərin yoluna deyil. Bunu eşidək. Amr dedi, Mə əhsənə hədər kələm və mə əcmələ. Bu nə gözəl sözlərdir. Bundan daha gözəl, daha yaxşı heç nə eşitmədim. Amma kullə kələmihi mitlə hədə. O kişinin danışdığı bütün sözlər belə gözəldir. Muaz, xeyr ata, bundan da gözəllər var, deyə cavab verdi. Bəlkə ona tabi olasan. Sənin bütün dostların, Yəthribin ağaların əksəriyyəti artıq ona tabi olmuşdur. Yaşlı şeyx sükunata vardı. Dedi, xeyr, bunu edən deyiləm, ta ki öz bütün ilahım mənat ilə bu məsələni məşvərət etməyincə.
Genç Atacan, Menat, o ne görmür, ne eşitmir, kar lal olan bir tahta değil mi? O sana ne mesret verecek? Dedim sana oğlum, bunu etmeyeceğim ta ki Menat'le meşveret etmeyince. Sonra Amr kalktı, Menat'ın yanına girdi. Ve onlar ne yerler? Menat'le istişare eleyende ya da özbütleriyle bütün arkasına bir koca karı koyardılar. Ve sonra bütle danışardılar, karı da bütün əvəzinə cavab verərdi. Ve onlar elə etiqad edərdilər ki, Menat həmin an həmin qadına ilham edir ve qadın bütün fikirlərini onun adından mülham olarak danışır. Belə etiqad edirdilər. Baxma ki, ayağı çolaq idi, əyri idi, naqis idi. Bütün hüzurunda dümdürüst durur, tam qamətiyle beraber. Ve bütə tərif ve sənalar yağdırır. Ya Menat, şək yoxdur ki, Mədinəyə gələn o çağırışçı səndən başqa heç kimə pislik etmək üçün gəlməyib. O gəlib ki, bizi sənə ibadət etməkdən yayındırsın, çəkindirsin və bununla sənə pislik etsin. Mən də qərara gəldim ki, səninlə məşvərət edeyim. Bu məsələyə nə deyərsən? Və təbii ki, Mənatdan səs çıxmır. Taxtadır, bütdür, nə səs çıxacaq? Qoca kişi cavabında, ola bilsin ki, mən səni qəzəbləndirdim. Ey, beləməz. Bir neçə gündən sonra təzdən sənə müraciət edərəm. Tək ki, sənin qəzəbin soyana kimi. Belə düşünürdü. Amr bin Cəmuhun övladları bilirdi ki, atası bütə çox bağlıdır. Necə bağlı olmasın, illərini, həyatını onunla bərabər keçirib. Amma eyni zamanda dərk edirlər ki, artıq büt onun qəlbində tam o əvvəlki kimi oturmayıb. Artıq tərəddüd və şək içində, ittirab içindədir onun qəlbi, bütə qarşı. Çünki Mədinəyə İslam nuru yayılıb, bütün Yəthribin, Mədinənin ağaları İslam'a daxil olub bundan başqa və bəziləri istisna, onlar çox azdır. Ağıl sahibləri, əqil sahibləri hamısı İslamdadır. İslamın kəlamı da gözəl, din də gözəl, çağırılan, məbud da ki, kamil, xaliq olan ilahdır. O görə onun qəlbində şək artıq var idi öz bütünə qarşı. Bunu övladlar dərk edirdi. Və bilirdilər ki, atalarının qəlbindən bu bütü qopardıb çıxartmaq lazımdır. Və neynədilər? Muaz və Muavviz və Xallat. Üç övlad. Onların bir yaşıdı da var idi. Muaz ibn-i Cəbəl. Onlar məsləhətləşib, ataları yatağa girəndə Muaz ibn-i Cəbəllə bərabər daxildə oldular büt olan otağa. Bütü oradan geçəncə əkdilər, yəni götürdülər və aparıb Bənu Sələmə qəbiləsinin zibilxanası var idi. Çuxurdan ibarət idi. Çuxur. Orada zibillər və qazaratlar və nəcasətlər tökülüdü. Həmin bütü başı üstə ora soxdular, o çuxura. Tulladılar. Atası səhər tezdən o yananda gəldi ki, ninəsin, bütə salam versin və asta addımlarla, ehtiram ilə həmin otağa girir, büt olan otağa ki, bütə salam versin və ondan təbarək edilsin, gör, büt yoxdur. Hiddətlənir, qəzəblənir, özündən çıxır, səsini qaldırır, içəridə axtarır, çöldə axtarır və heç kim heç nə demir. Soruşur, hanı mənim ilahım? Heç kimdən cavab gəlmir. Axırda onu Bənu Sələmə qəbiləsinin zibilxanasında, çuxurun içində başı üstə. Başı aşağı, bütü orada tapır. Deyir ki, ey Mənət, bilsəydim ki, bunu sənlə kim edib, onun abrını verərdim. Və sonra ikinci gecə uşaqlar təzdən məşvərət edib, təzdən atalarının yatmağını əmin olandan sonra bütü təzdən götürür və təzdən aparırlar, təzdən həmin zibilxanaya, o çuxun içinə, qəzarətin, nəcəsətin içərisinə neynirlər? Kəlləməyə Allah. Başı aşağı atırlar. Atası yenidə həmin hadisə, yenidə oyanır,
Yeni de onu tapabilmir, yeni de aktarır, yeni de orada tapır. Ve yeni de köhne adetiyle her defede bilirsiniz ne yenirdi atası. Bütün yuğur, temizleyir, silir ve onu bahalı müsk ember ile boyuyordu. Ama uşaklar bunu her akşam elemeye başladılar. Ve her akşam, her gün eyni sahne tekrarlanırdı. Artık atası geyze ve gezebe geldi. Öz kılıcını açıp bütün boyuna bağladı ve dedi ki, ey manat, eğer sende hiç olmasa hayır varsa, bak bu kılıncımı da senin boyuna astım. Özünü o şerden bu kılıncınla koru. Artık kalbinde yani şek vardı manata karşı. Artık terpetmişler onun kalbine. Allahu Ekber, bakın hikmet nice olan bir şeydi. Bu defa uşaklar ne inediler? Bu daha beter elediler. Demeli subhanallah, kılıncı onun boynundan açtılar ve ölmüş bir it leşi var idi hemen gece Zibilhana'da. Manatı ölmüş it leşine bağladılar tezevle ve ikisini de dinlediler. Ben Hüseyleme kabilesinin Zibilhanasında çukurun içine kellemayallah. Başı üstte soktular zibilin içine. Bütün bulaşmış kazarete, necasete. Amr gel bu manzaranı görende ve gördü ki kılıncı boynundan asıblar, kılıncı da orada yoktu ve bütün necasete bulaşıp üstelik de bütü de leşe, it leşine bağlayıblar. Bu defa neyin ki onu açmadı, yumadı, temizlemedi, dedi ki yok manat, and olsun ki sen ilah değilsin. Sen ilah olsaydın hiç olmasa ki o kılıncından özünü müdafiye ederdin. Sende hiçbir hayır yoktu. Ben senin dinini terk ettim. Ve bildim ki sen hiç neye layık olmayan, hiç neye kadir olmayan, eşitmeyen, kar ve kör olan bir tahtasın. Ondan başka bir şey değilsin. Ve Allah İslam'ı onun kalbine saldı. Allah Resulü sallallahu aleyhi ve sellem'in yanına gelip iki şehadeti getirip İslam dinine dahil oldu. Oldu sahabiyun celil. Amr ibn Cumuh. Radıyallahu anh. Ve İslam onun kalbine girdi. İslam'a geç girmeyine göre ve yaşı da artık 70'in içinde belki daha çok uydu, çok pişman idi. İslam'da yaşamadığı ve itki verdiği her güne, her saate, her ana, her dakikaya. Ve neler söylemek istirdi ötürdüğü, itirdiği günlerin evesine. Ve hemin günlerde Uhud dövüşü başladı. Ve evlatları Muaz, Muavvad ve Halid, Hallad üzerinden Hallad, onlar da hamsı Uhud dövüşüne katıldı. Ama atasının Uhud dövüşüne katılmasını bilen de ona men ettiler. Niye göre? Çünkü çok yaşat, koca ve hasta. Ayağın biri tamamıyla eğri, çolak. Ve geldi dediler ki atacan, Allah subhanahu teala kitabında seni üzür sahiplerine görüp لَيْسَ عَلَى الْاَعْمَى حَرَجٌ وَلَا عَلَى الْاَعْرَجِ حَرَجٌ ve çolağa da günah yoktur dövüşte iştirak etmediğine göre. Atacan sen dövüşe katılma. Atası bu sözlerden çok gazeplendi ve Allah Resulü sallallahu aleyhi ve sellem'in yanına şikayete geldi. Dedi ki ya Resulallah, uşağlarım beni dövüşte iştirak etmekten men edir ve benim çolak olmamı zürhaklı getirirler. Ya Resulallah, ben bu çolak ayağımla cennete gitmek istiyorum. İnni muştakum bil cenne, inni muştakum bil cenne, men cennete muştakam. Ben cennet için darhırım ya Resulallah. Allah Resulü sallallahu aleyhi ve sellem şefket etti ve dedi ki da'uhu, terk edin, koy girsin dövüşe. Olabilsin ki Allah ona şehadet nasip etsin. Ve uşaklar Allah Resulü sallallahu aleyhi ve sellem'in emrine mültezem oldular, müntezem oldular. Ve Amr ibn-i Cemuh geldi ve hayat yoldaşıyla vidalaştı. Hemçin uşaklarıyla beraber dövüşe çıkarken hamıyla halalaştı, vidalaştı. Sanki bir daha kayıtmamak için. Ve üstelik kıble istikametine durdu. Ellerini semaya kaldırıp ey ilahım, ey Allah'ım, beni eve perişan şekilde alemin yanına kaytarma. Yani Allah'tan şehadet istedi. Ve sonra bu sözlerle inni muştakum ilel cenne, inni muştakun ilel cenne, men cennet çün muştakam, men cennet çün muştakam diye sözleriyle neyin adı?
dövüşe katıldı. Uhud dövüşünü bilirsiniz. Derslerde vəsf eləmişəm. Orada dəhşət hadisələr oldu. Müslümanların çoxu dövüşdən qaçdı. Çünki dövüş dağıldı və qələbədən sonra məğlubiyyətlə çevrildi. Fitnə baş verdi və Peyğəmbər sallallahu aleyhi ve sellem yaralandı və onun hətta ölüm xəbəri çıxdı. Əl-xulasa o dövüşdə böyük müvəffəqiyyətlər göstərənlərdən də biri bizim qəhrəmanımız idi. Amr ibn-ül Cəmuh. Amr ibn-ül Cəmuh Allah nəbisi sallallahu aleyhi ve sellem yanında həmin o müdafiə edənlərin yanındaydı. Bəli, əyri ayağıyla. Çolaq əyri ayağıyla. Bütün qaməti ilə vuruşurdu. Oğlu Xallətdə. İkisi də eyni vaxtda şəhid oldular. Aralarında göz qırpımı müddətin vaxt sadəcə olaraq. Və Allah nəbisi sallallahu aleyhi ve sellem Uhud şəhidlərini sayanda onu da gördü və oğlu Xallədin də şəhid olmasını gördü və dedi ki, onları qanlı-qanlı, yaralı-yaralı öz libaslarında dəfin eləyin. Həqiqətən qiyamət günü şəhid sel axın qanı ilə gələcəkdir. Qanı zəfəran rəngində, qoxusu da müşk əmbər qoxusu verəcəkdir. Amr ibn Cəmuhu Abdullah ibn Amr ilə bərabər bastırın. Çünki onlar möhkəm dostuydular dünyadaykən. Allah subhanahu wa ta'ala Amr ibn Cəmuhdan və bütün sahabələrdən razı olsun. Bu Amr ibn Cəmuh haqqında Suvar min Hayati Sahabə təlifi Dr. Abdurrahman Eyfəd Başanın kitabından olan bəzi faydalardan idi. Allah subhanahu ta'ala dinleyenler için, hemçin danışan için eşitip ve faydalı etsin. Hadi ve sallillahu ve sellim ala nebine Muhammed ve ala alihi ve sahbihi ve selleme teslimen kethira.